Beynəlxalq Ahıllar Günü münasibətilə 80-dən çox ahıl şəxs tibbi müayinələrdən keçirilib. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Elmi Tədqiqat Kardiologiya İnstitutunun təşkilatçılığı ilə Sosial Xidmətlər Agentliyinin ahıl şəxslər üçün sosial xidmət müəssisəsində səyyar tibbi müayinələr təşkil olunub. Aksiya çərçivəsində kardiolog, endokrinolog, nevroloq və digər ixtisaslı həkimlər diaqnostik müayinələr aparıb. Bugün həm müxtəlif peşə sahibləri həkimlərdən keçdilər, həm də ki, laborator analizlər verdilər. Mən təşəkkürümü bildirmək istəyərdim ümumiyyətlə bütün səhiyyə işçilərinə. Çünki bizim müəssisə hər zaman səhiyyə işçiləri tərəfindən diqqətdədir və lazım olan, ahıllarımıza lazım olan bütün müayinələri, yəni bütün cərrahi əməliyyatlara çox böyük dəstək görürük biz və köməklik edirlər. Hər 3 aydan bir, 4 aydan bir bizə gəlirlər, müayinə edirlər, bizi əziyyətə salıb göndərmirlər başqa yerlərə. Özləri burada bizi müayinə edirlər, bizi dərmandan təmin edirlər. Həkimləri müxtəlif peşə üzrə, müxtəlif ixtisaslar üzrə həkimlər briqadasının yoxlamasını burada mən görmüşəm. Nəinki görmüşəm, özüm də o yoxlamalardan keçmişəm. Tibbi müayinələr icbari tibbi sığorta tərəfindən ödənişsiz həyata keçirilib. Bizim bu müayinələri keçirməkdə məqsədimiz bu tibb xidmətinin müəssisələrdə yerləşən ahal şəxslərin gələcəkdə sağlamlığının qorunması məqsədi ilədir. Ona görə də biz nəzərdə tuturuq ki, icbari tibbi sığorta dövlət agentliyi belə şəxslərin gələcəkdə sağlam yaşaması üçün onların sağlamlığının qorunması istiqamətində analoji tədbirlərin görülməsini davam etdirsin. Qeyd edək ki, aksiya 2 gün davam edib. Şahnum Qasımova, Səbuhi Mustafayev, Səhiyyə TV.